2003-cü ildə fəaliyyətə başlayan Qərb Universiteti tam orta məktəbi Western Junior tədrisi müasir dövrün çağırışlarına uyğun qurur. Şagirdlərin yüksək bilik və bacarıqlara yiyələnməsi üçün ən müasir metodları, kurikulum standartlarını tətbiq edir. Məktəbdə yüksək beynəlxalq kriteriyalara cavab verən tam orta təhsillə yanaşı, xarici dillərin, ingilis dilinin, ikinci xarici dil kimi fransız və alman dillərinin tədrisinə xüsusi yer verilir. Şagirdlərin bu dilləri ən yüksək səviyyədə mənimsəməsi üçün dərslər interaktiv formada, yüksək maddi-texniki baza əsasında və rəngarəng şəkildə təşkil edilir. Xarici mütəxəssislərin iştirakı ilə aparılan danışıq klubları xarici dilləri mənimsəmək üçün əlverişli şərait yaradır. Məktəbdə təhsil sisteminin informasiyalaşdırılması üzrə təhsilin bütün pillələrində informasiya-kommunikasiya texnologiyalarından, müasir təchizata malik laboratoriyalardan, mimio kabineti və elektron lövhələrdən istifadə edilir. Həmçinin elmi, bədii ədəbiyyat və dərsliklərlə təmin olunmuş kitabxana da şagirdlərin ixtiyarındadır. Təhsilin daha maraqlı və rəngarəng olması üçün tədris ili ərzində müxtəlif festivallar, müsabiqələr, viktorinalar, yarışlar, ekskursiyalar, aksiyalar və digər tədbirlər təşkil olunur. Keçirilmiş müsabiqələrin qalibləri mükafatlandırılır, daha yaxşı nəticələr üçün stimullaşdırılır. Şagirdlərə yay tətilində qrup rəhbərləri ilə birlikdə London şəhərində yerləşən Catherine and King's College of London və Beckenham şəhərində yerləşən English Language School-da yay məktəblərində təcrübə mübadiləsində iştirak imkanı yaradılır. Tədrisin keyfiyyətli təşkilinin nəticəsidir ki, məktəbin məzunları hər il ali məktəblərə qəbul imtahanlarında 100%-lik nəticə göstəriblər. Onların arasında qəbul imtahanlarında yüksək nəticə göstərdiyi üçün prezident təqaüdünə layiq görülənlər də var. Qərb Universitetinin tam orta məktəbinin məzunları hər il yüksək bal toplayaraq təkcə ölkəmizin deyil, həmçinin dünyanın müxtəlif ölkələrinin nüfuzlu ali məktəblərinə daxil olurlar. Bu universitetlər arasında ABŞ-ın Texas Universiteti, James Madison Universiteti, Çexiyanın Praqa Dövlət Texnika Universiteti, Türkiyənin İstanbul Bilgi Universiteti, Sankt-Peterburq Dövlət Sənaye Texnologiyaları və Dizayn Universiteti, Şimali Kiprin Kipr Beynəlxalq Universiteti, Mitso Beynəlxalq Universiteti və başqa təhsil ocaqları var. Qərb Universiteti tam orta məktəbin beynəlxalq standartlar əsasında qurulmuş təhsil sistemi yüksək bilik və bacarıqlara, geniş dünya görüşünə malik şagirdlərin yetişdirilməsinə xidmət edir. Onların gələcək karyeralarında möhkəm baza rolunda çıxış edir.